Bir hüquqşünasın ehtiyacı olduğu başlıca bacarıqlardan biri də analitik düşüncənin və kazuslarla işləmə bacarığının olmasıdır. Lakin təəssüf ki, Azərbaycanda hüquq təhsili verən universitetlərdə müəllimlər tərəfindən kazuslarla işləməkdən daha çox əzbərçilik sistemi öyrədilir. Beləliklə tələbələr artıq seminarlar zamanı dərsi əzbər olaraq müəllimə danışırlar və yüksək qiymətlər ala bilirlər. Gənc hüquqşünaslar şəbəkəsinin əsas məqsədi gənc hüquqşünasların vahid bir platformasını yaratmaq və gənclərin gənclərə, yəni praktiki hüquqşünasların tələbələrə öyrətməsini təmin etmək. Bununla yanaşı gənc hüquqşünasların hüquqi, sosial və mədəni tədbirlərini təşkil etməkdən ibarətdir. Yarandığımız dövrdən etibarən artıq 3 ildən çoxdur ki, bu məqsədlər uğrunda təşəbbüs qrupumuzun üzvləri ilə çalışırıq və düşünürük ki, artıq yavaş-yavaş biz hədəflərimizə çatmağa doğru gedirik. Hüquq sahəsi üzrə fəaliyyətlərimizi gənc hüquqşünasların ehtiyaclarına əsasən müəyyən edirik və peşəkar hüquqşünasın əldə etməli olduğu bilikləri və eyni zamanda universitet auditoriyalarında əldə etmədiyi bilikləri onlara əldə etməyə kömək olmağa çalışırıq. Bir hüquqşünasın ehtiyacı olduğu başlıca bacarıqlardan biri də analitik düşüncənin və kazuslarla işləmə bacarığının olmasıdır. Belə ki, bir hüquqşünas artıq aktiv fəaliyyətə başladıqdan sonra demək olar ki, gün ərzində müxtəlif kazuslarla qarşılaşır və onun qarşısına müxtəlif kazuslarla bağlı suallar çıxır. Azərbaycan kimi hüquq sahəsinin ixtisaslaşmadığı ölkələrdə vətəndaşlar bir hüquqşünasdan artıq onun bütün hüquq sahələri üzrə bilikli olduğunu gözləyir və buna görə də müxtəlif hüquq sahələri üzrə hüquqşünasa suallar verə bilir. Və bu zaman da hüquqşünasın ehtiyacı olan ən başlıca bacarıq onun analitik və kazuslarla işləmə bacarığıdır. Lakin təəssüf ki, Azərbaycanda hüquq təhsili verən universitetlərdə müəllimlər tərəfindən kazuslarla işləməkdən daha çox əzbərçilik sistemi öyrədilir. Beləliklə tələbələr artıq seminarlar zamanı dərsi əzbər olaraq müəllimə danışırlar və yüksək qiymətlər ala bilirlər. Eyni zamanda bu əzbərçilik sistemi, davamiyyət və sərbəst işlər zamanı toplanan ballarla tələbələr imtahanı keçid edirlər və davamında imtahan zamanı da testlərin, eyni zamanda yazılı olsa belə imtahanların əzbərçilik sisteminə əsaslanması artıq tələbələrdə bu kazusla işləmə bacarığına və analitik düşünmə qabiliyyətinin inkişafına heç bir kömək olmur. Biz isə gənclərdə bu bacarıqların inkişaf etdirilməsi üçün məhkəmə simulyasiyaları və debat yarışmaları təşkil edirik. Bu yarışmalar vasitəsilə müxtəlif mübahisəli mövzularda real və qeyri-real kazuslarla tələbələrdə çəkişmə prinsipi əsasında artıq analitik düşüncə, araşdırma qabiliyyəti, eyni zamanda natiqlik bacarıqları inkişaf etdirilir. Qeyd edim ki, beynəlxalq təcrübədə belə bəzi ölkələrdə məhkəmə simulyasiyası bir fən kimi də tədris olunur. Hüquqşünas üçün zəruri olan bacarıqlardan biri də akademik yazı və istinad bacarığıdır. Belə ki, istər məhkəmə hüquqşünası, istərsə də korporativ hüquqşünas olmasından asılı olmayaraq, hüquqşünasın yazı keyfiyyəti çox yüksək olmalıdır. Lakin təəssüflə bildirmək istəyirəm ki, universitetlərdə akademik yazı fənni tələb olunmur. Hətta acınacaqlı halda odur ki, ümumiyyətlə bəzi tələbələr e-mail yazmaqda belə çətinlik çəkirlər. Səbəb isə universitet dövründə akademik yazı fənninin tədris olunmaması, sərbəst iş yerinə məqalələrin müəllimlər tərəfindən tələb olunmaması və bu sahə üzrə ixtisaslı kadrların daha az olmasıdır. Gənc hüquqşünaslar şəbəkəsi olaraq biz gənc hüquqşünaslara akademik yazı bacarıqlarının inkişaf etdirilməsi üçün hər il mütəmadi olaraq akademik yazı yarışması təşkil edirik. Müxtəlif mövzuları əhatə edən akademik yazı yarışmasının sonunda bizə göndərilən akademik yazıları biz öz gənc hüquqşünaslar şəbəkəsinin saytı vasitəsilə yayımlayırıq və bunun da nəticəsində bu digər hüquqşünaslara da əlçatanlı olmasını təmin edirik. Bu da digər gənc hüquqşünaslara artıq həmin yazılarla tanış olduqdan sonra ən azından akademik yazının texniki cəhətdə necə yazılması barədə məlumatlar əldə etməsinə kömək olur. Bununla yanaşı mən bizim hal-hazırda davam edən proqramımız olan Future Experts, yəni gələcəyin mütəxəssisləri proqramı barədə qısa məlumat vermək istərdim. Belə ki, bu proqram vasitəsilə gənc hüquqşünaslar normativ hüquqi aktların qəbul olunması prosesi, qanun layihələrinin və siyasət sənədlərinin hazırlanması, eyni zamanda
bunların ictimai kampaniyasının aparılması ilə bağlı silsilə təlimlər keçmişdir. Daha sonra isə proqram iştirakçıları müxtəlif komandalara bölünərək eyni zamanda təcrübəli mentorlarla artıq qanun layihələri hazırlamağa başlayacaqlar. Bu qanun layihələri müxtəlif aktual mövzulara və eyni zamanda ictimai əhəmiyyət kəsb edən mövzulara həsr olunacaq. Bu proqram bizim üçün çox önəmlidir və düşünürük ki, proqramın sonunda iştirakçılar tərəfindən hazırlanacaq qanun layihələri keyfiyyətli olacaq və biz daha sonra bu layihələrin hətta ictimai kampaniyasında aparmağı düşünürük. Universitet auditoriyalarında müzakirələrin olmaması və xüsusən də hüquqşünaslar üçün xüsusi əhəmiyyət kəsb edən tənqidi düşüncənin, arqumentasiya qabiliyyətinin olmaması da böyük problemlərdən biridir. Belə ki, hüquq kimi şərhə, eyni zamanda ziddiyyətli fikirlərdən inkişaf edən bir elmə dair hər sahə üzrə yalnız bir kitabın olması tələbələrdə analitik düşüncənin, tənqidi fikirlərin formalaşmasına problem yaradır. Bunun da əsas səbəbi kitabların qonşu ölkələrin qanunvericiliyinin tərcümə olunması və eyni zamanda onun köhnə nəşrdə olmasıdır. Biz şəbəkə olaraq istər təşkil etdiyimiz təlimlərdə, səfərlərdə, eyni zamanda öz platformamız vasitəsilə müxtəlif hüquqi mövzulara dair müzakirələr elan edirik və bu müzakirələr nəticəsində gənc hüquqşünasların müzakirələrə qatılmasını və onların müxtəlif fərqli fikirlər ortaya qoymasına çalışırıq. Digər problem isə elmi və pedaqoji bazanın çox zəif olması, pedaqoji sahədə olan mütəxəssislərin azlığıdır. Hüquqşünasların pedaqoji fəaliyyətlə məşğul olmamasının əsas səbəbi əmək haqqının az olmasıdır. Buna görə də pedaqoji fəaliyyətlə məşğul olan hüquqşünaslar artıq məcbur olub həm də kommersiya fəaliyyəti ilə məşğul olurlar. Kommersiya fəaliyyəti ilə məşğul olduqda da onların artıq pedaqoji fəaliyyətlə məşğul olmağa çox imkanları qalmır və pedaqoji fəaliyyətlə bağlı hər hansı kitab və digər məqalələri yazmağa demək olar ki, imkanları olmur. Hüquq sahəsi üzrə professorların, mütəxəssislərin az olması ölkədə hüquq təhsili verən universitetlərin son zamanlar pedaqoji sahədə təcrübəsi olmayan vəkillərin və digər hüquqşünasların universitetdə tədris etməsi üçün dəvət olunmasına gətirib çıxarır. Bununla yanaşı insan hüquqları sahəsində xüsusilə də xaricdə təhsil alan gənclərin ölkəyə qayıtdıqdan sonra iş tapa bilməməsi bu sahəyə olan marağın, eyni zamanda tələbatın azalmasına gətirib çıxarır. Qeyd etdiyim kimi, Gənc Hüquqşünaslar şəbəkəsi təkcə hüquqi fəaliyyətlərlə deyil, eyni zamanda mədəni və sosial fəaliyyətlərlə də bağlı tədbirlər keçirir. Bu fəaliyyətlərə regionlara səfərlər, intellektual yarışların təşkili, film nümayişlərinin keçirilməsi və digər mədəni tədbirləri misal çəkə bilərik. Bu tədbirlərin həyata keçirilməsinin əsas məqsədimiz hüquqşünasların iş mühitindən müəyyən qədər daha kənara çıxması və eyni zamanda onların networkingini, yəni şəbəkələşməsini həyata keçirməkdir. Şəbəkəmizin digər əsas fəaliyyəti isə hüquqi yardım göstərilməsi ilə bağlıdır. 10 nəfərdən ibarət hüquqi yardım komandamızla birgə biz vətəndaşlara sosial, əmək və ailə hüququ sahəsi üzrə ödənişsiz hüquqi yardım göstəririk. Bu da eyni zamanda həmin hüquqi yardım komandamızın daxilində fəaliyyət göstərən tələbələrə də təcrübə toplamağa imkan yaradır. Eyni zamanda vətəndaşlarla yanaşı hüquqi yardıma ehtiyacı olan digər təşəbbüslərə də istər təlimlər vasitəsilə, istərsə də maarifləndirmə tədbirləri vasitəsilə hüquqi yardım göstərilməsinə dəstək oluruq. Bunu da nəzərinizə çatdırım ki, bizim artıq 1000-dən çox qrup üzvümüz var və biz bu üzvlərə universitet həyatında əldə edə bilmədiyi bilik və bacarıqları alternativ platforma vasitəsilə verməyə çalışırıq. Əgər siz də gənc hüquqşünassınızsa və bizim platformaya qoşulmaq istəyirsinizsə, bizim sosial media hesablarından bizimlə əlaqə qura və eyni zamanda bizə qoşula bilərsiniz. Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var.
Bəziləriniz Patreon haqqında ilk dəfə eşidirsiniz. Əslində çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.